Rusya Moldova'ya hücum kararı kabul edib. Kremlin artık hücum için dəqiq plan hazırlayıb. Gazet az haber verir ki, bu barədə Ukrayna kəşfiyyatındakı mənbəyə istinadla Times nəşri yazıb. Mənbə bildirib ki, biz Kremlin Moldova'ya hücum kararı verdiyini hesab edirik. Moldovanın taleyi çok önemlidir. Eğer Rusya o əraziləri nəzarətə götürsə, Ukrayna yüngül hədəfə çevriləcək. Eğer Rusya Nestriyanın müstəqilliyini tanısa, bu artık Moldovanın ərazi bütövlüyünü pozmaq və birbaşa təhdid olacaq. Donbas ssenarisinin təkrarıdır. Sonra onlar büyük silah göndərəcək, daha sonra ərazini Rusiyaya birləşdirməyə çalışacaklar. O bildirib ki, Moldovanın işğalı Ukraynanın qərb tərəfdən də işğalına yol açacaq.